Azərbaycan şəxsiyyətinə salam. Birləşmiş Ştatların və Rusiyanın prezidentləri Joe Biden və Vladimir Putinin görüşü Bakıda baş tuta bilər. Bu, bəlkə də ki, məsələn, fantastik səslənə biləcək bir cümlədir. Amma reallıq belədir. Həqiqətən də Biden-Putin görüşünün Bakıda baş tuta bilmə ehtimalları heç də az deyil. Düzdür. Məhz verilən məlumatlara, konkret olaraq politika qəzetində verilən məlumatlara inansaq, 4 şəhərin adı hallanır. Konkret olaraq Reykjavik, Praga, Ljubljana və Bakı. Və dərhal kimsə fikirləşə bilər ki, aha, burada çox neytral olan bir Reykjavikin adı var və yaxud Praga Avropadadır. Digər tərəfdən Ljubljana elə bir şəhərdir ki, məhz həmin şəhərdə bu görüş baş tuta bilər. Amma yox. Əslində qalsa Bakının özünün çox ciddi plusları var. Və Biden-Putin görüşünün Bakıda baş tutma ehtimalları həqiqətən də heç də az deyil. Bu istiqamətdə danışmaq niyyətimiz var. Politolog Yeganə xanım Hacıyeva real intervyudadır və Yeganə xanımla məhz siyasi analitika ilə yaxın vaxt ərzində məşğul olmaq niyyətindəyik. Hər vaxtınız xeyir Yeganə xanım. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz olsun. Və həqiqətən də 4 şəhər, İslandiyanın paytaxtı Reykjavik, Çexiyanın paytaxtı Praga, Sloveniyanın paytaxtı Ljubljana və Azərbaycanın paytaxtı Bakı. Biden-Putin görüşünün bu şəhərlərdən hansısa birində baş tutması bu bəlli məsələdir. Baş tutmalıdır hər bir halda və vaxtında müəyyənləşməlidir, ərazidə yerdə müəyyənləşməlidir. İlkin olaraq məhz siyasi analitik nöqteyi nəzərdən yanaşmanızı çox istəyərdim. İlk olaraq bu 4 şəhərin xarakteristikasını verək. Öncəliklə dəvətə görə təşəkkür edirəm, suala görə də xüsusi. Konkret suala cavab verməmişdən öncə bir onu qeyd etmək lazımdır ki, Biden-a Putinin görüşməsi zərurətdir. Hal-hazırda iki dövlət arasındakı problemlərin həlli üçün və ümumiyyətlə qlobal səviyyədə təhlükəsizliyin bundan sonra konfiqurasiyalarındakı nüansları dəqiqləşdirmək və bunun üzərindən müəyyən gələcək addımların atılması üçün mənzərələrin aydın olsun deyə bu görüş baş tutmalıdır. Sizin də qeyd etdiyiniz kimi Politika qəzetinin Amerika Birləşmiş Ştatlarında nəşrinin təşkilatçıların Biden və Putinin görüşü üçün nəzərdə tutduğu ölkələrdən 4 ölkənin paytaxtında Bakı da var. Öncəliklə bir haşiyə çıxım ki, Bakının Amerika Birləşmiş Ştatlarının rəhbərliyi və Rusiyanın rəhbərliyi istər hərbi, istər siyasi, istər digər sahələrdə rəhbərliklərinin Bakıda görüşü ilk dəfə deyil. Məsələn, konkret olaraq Rusiya hərbi komandanlığının, həmçinin Amerika Birləşmiş Ştatlarının NATO-nun hərbi komandanlığı 3 dəfə bundan öncə Bakıda görüşüblər. Bunun Bakıda neytral bir zona olduğu üçün Bakı, Azərbaycan, həmçinin bir sülhpərvər bir platforma olduğu üçün qlobal bir səviyyədə sülhə töhfə verən ölkənin platforma paytaxtı kimi Bakı nəzərdə tutulur. Ona görə buna təəccüblənmək lazım deyil. Bir, ikinci də ümumi ölkələrin şansını aslında daha çox keçirilə bilər. Dəyərləndirsək, orada bir neçə ölkə konkret olaraq, baxmayaraq ki, təşkilatçılar sırf Biden administrasiyası təklifləri bu 4 ölkə üzrə, 4 istiqamət üzrə verib, amma Rusiyanın da yanaşmasını nəzərə alsaq və ümumilikdə bu iki ölkənin davranışlarını, dövlət davranışını nəzərə alsaq, iki ölkə, məsələn, konkret olaraq Reykjavik, İrlandiya və paytaxtı belə deyək də, həmçinin Çexiya, Praga daha az şanslar siyasına əlavə edə bilərik. Məsələ ondadır ki, hər iki ölkədən bu yaxınlarda Rusiyanın diplomatik korpuslarından müəyyən problemlər yaranıb, sırf kəşfiyyat sızmalarından bağlı. Çexiyada isə konkret olaraq silah ambarlarının partladılması 2014-cü ildə məhz Rusiya səfirliyinin mütəxəssislərinin iştirak etməsi ilə bağlı faktlar var ortada və bunun üzərindən Çexiyadakı Rusiya səfirliyindən 18 nəfər səfirlik işçisi, hərbi ataşələr və digər hətta mətbuat ataşəsi belə deyək, ölkədən çıxarılıbdır. Həmçinin də belə bir informasiya var idi, bu onda qeyd edim ki, konkret olaraq dəqiqləşdirmək, bunu Çexiya tərəfi səsləndirsə də bunun faktlarını ortaya qoya bilməyib ki, Londonda zəhərlənmiş Skripalın, qızı və özü zəhərlənmiş Skripalın zəhərlənməsində adı keçən iki nəfər məhz Çexiyaya səfirlik xətti ilə gəliblər, başqa pasportların əsasında gəliblər. Yəni, o yüzdən Çexiya, hətta mən deyərdim ki, bu 4 ölkədən siyahıdan çıxarıla bilər. İkinci bir məqam
dediğim gibi Reykjavik. Reykjavik de son zamanlarda Rusya ve Amerika Birleşmiş Devletleri'nin görüşü için niye cazibedar ülke değil, Reykjavik şehir olarak niye cazibedar değil? Aynı kontent üzerinden mesela oradaki orada da problemler var. Orada da diplomatik korpusun ülkede, hatta diyerdim ki hemen ülkede değil, etraf regionda keşfet sızmalarıyla sırf Rusya seferliğinin meşgul olması hakkında bir neçə ay bundan önce ve konkret olarak 21 gün bundan önce hatta deyim daxili medyada informasiyalar getdi ve bu bu ülkede təhlükəsizlik mərkəzlərinə bağlı nəşrlərdə getdi. Yani ona göre ihtimal etmək olar ki bu informasiyalar doğrudur. Yani hansısa sarı qazet, hansısa bir media bunu vermədi. O yüzden Reykjavik da düşür, kalır Lübnana ve Bakı. Hal-hazır ki dövr için, bugün için her iki ölkədə istər Sloveniya, istər Azərbaycanın şansları 50'nin 50'yədir. Ama mövcud vəziyyətin, Cənubi Qafqaz reallığın ve Cənubi Qafqaz reallığındaki 44 günlük müharibədən sonra, 10 noyabr razılaşmasından sonra açılacak kommunikasiyalarda dəyişən reallıqda hər iki ölkənin, istər Amerika Birleşmiş Ştatlarının, istər Rusiyanın mövqeyini nəzərə alsaq, bu daha çox Bakıdır. Bir mənalı olarak daha çox Bakıdır, ama daha öncə çıxışın önündə də qeyd etdiyim kimi, daha öncə özünün bir sülhpərvər platform olduğu için və qlobal səviyyədə, dünyada sülhün dəstəklənməsi için İstər məsələn NATO-Afganistan samitinin Bakıda keçirilməsi, istər Rusiyanın yenidə müəyyən Rusiya üçün maraq, dövləti maraqlara əhəmiyyəti kəsb edən tədbirlərə Cənubi Qafqaz ölkələrindən mane olmayan sırf birinci Azərbaycan kimi ki Ermənistan zaten Cənubi Qafqazda Rusiyanın forpostudur, ama buna rağmen hətta o ölkədə də belə heç Rusiya özü maraqlı deyildi keçirmək, ama onlar da bir təşəbbüskar görsənmirdilər bu səviyyədə. Gürcistanın da hər şey aydındır. Qalır Cənubi Qafqazda, Cənubi Qafqazın mərkəzi belə deyək, siyasi və iqtisadi. Baxın, 44 günlük müharibədən sonra zaten Cənubi Qafqazda Bakı həmişə iqtisadi mərkəziydi. Bakı Azərbaycan olaraqdır. Ama həm də təhlükəsizlik mərkəziydi, onu hiss edeyim. Çünki, baxın, əgər dünyada güclərin, dünyanın necə idarə olmasına qərar verən hərbi güclər Bakıda görüşürsə, bu artık bir mesajdır ve bu narahat edici başka düşmənlerden söhbət gedir mesaj idi ki onlar artık o zamanlarda narahat olmağa başlamışlar. İndi de məhz bu informasiya çıxan kimi Politika gazetinde narahat olmağa başladılar. Məsələn, yəni ki sizdə növbəti sualınız bu haqda olacaqdır, ama mən sizi önlədim. O yüzden məsələn Biden'ın ətrafında olan ve öncelikle belə deyək ənənəvi demokratların kontingenti, Amerika Birleşmiş Ştatlarında ənənəvi dəstəkçiləri sayılan Erməni lobisi və konkret bunu da qeyd etmək olar ki, həmçinin elə demokratlar da onların dəstəkçisi hesab olunur. Bir-birini qarşılıqlı fayda verən bu community, belə deyək, artıq narahat olmağa başlayıb və onlar aralıq seçkilərdə ki, adətən Amerika Birləşmiş Ştatlarında üç pilləli seçki sistemini bilirsiniz, dövlətin idarəçiliyin formalaşması və aralıq seçki növbəti prezident seçkisi üçün bir siqnaldır və orada adətən aralıq seçkini kim udursa, kim qalib olursa aralıq seçkidə və növbəti prezident də məhz o partiyanın olur və o yüzden artıq aralıq seçkidə biz müəyyən fikirlərimizi dəyişə bilərik kimi mesajlar səsləndirməkdədirlər və narahat olub erməni komünitisi, lobisi, bu həm ABŞ-da belədir, Avropadakı, məsələn, Fransa, ənənəvi, məsələn, Malta, ənənəvi erməni lobisinin belə deyək də, əl qol açdığı, çox geniş şəbəkəyə malik olduğu ölkələrdə isə artıq bir başlayıb, artıq bir buna bilməm necə deyim, yəni bir hərəkat başlayıb dırnaq arası ki, bu istiqamətdə kampaniya, bəli, və çirkli kampaniya onu istəyəm ki, başlayıb, amma bu nə Amerika üçün, nə Rusiya üçün bu məqamda, çünki heç bir şey Amerika Birləşmiş Ştatları üçün Cənubi Qafqaz maraqlarından üstün deyil. Onu qeyd etmək lazımdır və Cənubi Qafqaz maraqları da bu görüşü Bakıda keçirməsi indikdədir. Mən Bakının pluslarını axtardım və gördüm ki, əslində qalsa bu görüşün keçirilməsindən bağlı Bakının plusları az deyil, deməyə biraz belə yaxşı çıxmır. Çoxdur. İmic, ələ xüsusda ki, qalib gəldiyimiz məqamlardan sonra, məsələn, qalib gəldiyimizdən sonra imicimizin tamamilə dəyişməsi, plus geosiyasi regionda həqiqətən də bizim öz sözümüzü demək bacarığımız və sübut eləməyimiz ki, biz bu söz dediksə bunu edirik, arxasında da dayanırıq. Plus,
reallığa baxanda, həqiqətən də regiondakı reallığa baxanda təbii, təhlükəsizlik. Qələbə qazanmağımızı dedi. Üstəgəl multikultural məkan olaraq Azərbaycanı çox gözəl tanıyırlar və təbii ki NATO və Rusiyanın baş qərargah rəislərinin görüşü. Və amma burada mən yenə də həmin erməni məsələsini niyə qayıtmaq istəyirəm? Bəlli məsələdir ki, ümumiyyətlə o xəstə təfəkkürə malik olan o Ermənistan o revanşist ideyaları hər bir yerdə bizim işimizə bir yaxşı bir söz var, pəl vurmağa çalışırlar. Və belə olan halda hətta biz İstənilən halda ermənilərin adını istər Rusiyada, istərsə də Birləşmiş Ştatlarda lobbilərinin çox tez-tez hallandığını nəzərə alsaq belə, belə ümid etmək olar ki, bu səviyyədə, bu kalibrdə görüşü artıq bu lobbilərin təsiri olmaz. Bir mənalı olmur. Olmur. Yaxşı, onda mən başqa bir məqamı sizdən dəqiqləşdirim. Elə ölkələr var ki, bu tip ölkələr belə böyük ranglı görüşlərin keçirilməsində böyük təcrübəyə malik idi. İsveçrə, Finlandiya, Avstriya, Viyanada, Helsinki'de və Cenevrede belə böyük kalibrli görüşlər keçirilib. Məhz bu tip görüşlərin belə ölkələrdə keçirilməsinin başa düşmək olar. Neytral, sakit ölkələrdə ümumiyyətlə olan biz tip imiclərini də axtaranda tapmaq mümkün deyil. Ömür boyu müharibə görməyən bir ölkələrdə olar. Amma hər halda, məhz başqa hansı məqamlar ola bilər ki, məhz bu məqamlara görə Bakının seçilməsi dəqiqləşdirilsin. Aha. Öncəliklə, konkret suala cavab verməmişdən öncə sizin bundan öncəki qeyd etdiyiniz məqama bir əlavə etmək istəyirəm. Daha öncə də Amerika Birləşmiş Ştatlarının NATO-dakı hərbi komandanlığı və Rusiyanın hərbi komandanlığı Bakıda görüşəndə eyni siz qeyd etdiyiniz o dairələr bu görüşlə bağlı çoxlu narahatlıqlarını istər görüş öncəsi, istər ərəfəsi görüş keçəndə, istər sonraki dövrlərdə qeyd etdilər. Hətta mən xatırlayıram ki, Amerika Birləşmiş Ştatlarının NATO komandanlığını Azərbaycanla, Türkiyə ilə, İsrail lobbisi ilə yaxınlığında günahlandırdılar. Hətta mən onu xatırlayıram. Bu, məhz ikinci görüşdən sonra olmuşdu və Amerika Birləşmiş Ştatları daxildə belə deyək, Respublikaçı komandan lazımdırmı adlı bir yazı getmişdirdi. Bax, belə bir. Və bunu da demokratlara bağlı və daha düzgün qeyd etsək, bunu erməni lobbisinə bağlı dairələr geniş paylaşmışdılar və bu eyni pozisiyalar indi də gözlənilendir, gözləyirik və ki, öncə də qeyd etdim ki, artıq da başlayıb, amma bu qeyd etdiyimiz bu görüşə təsir edəcək proseslər deyil. Sizin də konkret sualınız haqqında fikrim budur ki, Cənubi Qafqaz bir neçə vaxtı bu eyni fikri təkrarlayırıq. Bəzən də hətta bizə deyirlər ki, bu fikri niyə daha çox tez-tez təkrarlayırsınız. Amma məsələ ondadır ki, real hansı proseslərin getdiyi və hansı regionda hansı proseslərin getdiyi aydın olması üçün və bu iki dövlət, Rusiya və Amerika Birləşmiş Ştatları bu regionda cüzi bir dəyişiklik onların hansı maraqlarına toxuna bilər deyə bunu dəfələrlə qeyd etmək məcburiyyətindəyik. Baxın, Cənubi Qafqaz yaxın şərqdən Avropaya, Mərkəzi Asiyadan Avropaya və deməli şərqdən Avropaya, həmçinin Şimali Afrikadan Avropaya gedən bir kommunikasiyada keçiddir. Bu deməkdir ki, və həm də əksinə keçirdi, yəni həm Avropaya, həm də Avropadan, həmçinin digər dediyimiz kimi Şimali Afrikaya, həm Şimali Afrikadan yaxın şərqə və əksinə. Yəni, bu o qədər geniş bir mürəkkəb şəbəkənin mərkəzində keçirdi ki, burada istənilən kiçik bir geriləmələr maraqlarda, yəni hansısa bir lobinin istəyi ilə, hətta sizə bunu qeyd edim ki, Amerika Birləşmiş Ştatları dövləti üçün dövlətdən söhbət gedir. Bu regionda maraq Amerika Birləşmiş Ştatlarında prezidentin hansı partiyadan olmasından daha önəmlidir. Yəni, bu sadəcə sözlər deyil. Çünki dövlət olaraq bütün sahədə belə olur ki, əlbəttə prezident və rəhbərliklər çox önəmlidir, xüsusilə o sistemlərdə ki, o sistemlər bizimkilərdən fərqlidirlər və 5 ildən bir dəyişən dövlətlər üçün, ənənəvi dövlətçilik institutları üçün prezidentlər ənənəvi xüsusi güc daşımır. Məsələn, onlarda cəmiyyətlər fərdlərinin ətrafında deyil və bir axsaqqal, bir dövlət rəhbəri kulturunun ətrafında deyil, özünə məxsus tez-tez yenilənən fərdi simalar ətrafındadır. Onlar, məsələn, Biden demokratlar üçün bir brenddir. Və bu brend ildə bir dəfə dəyişə bilər. Daha öncə Hillary Clinton, ondan öncə Bill Clinton, yəni bu brendlər 5 ildən bir tez-tez dəyişir. Amma
Amerika Birleşmiş Ştatları Dövlətçilik İnstitutları üçün Cənubi Qafqazda maraq dəyişmir. Çünki bu maraqlar burada kiçik bir geriləmələr ümumilikdə dövlət maraqlarında, iqtisadi maraqlarında geriləmələrə gətirir, çıxarır və ki, buna Amerika Birleşmiş Ştatları heç vaxt razı olmur. Qaydaq eyni pozisiyadan Rusiya üçün. Rusiya, Cənubi Qafqaz Rusiya üçün ənəvi nüfus son 300 ildə nüfuzunun sübut etmeye çalıştığı bir regiondur. Elbette uzun illər istər Çar dövründə, Rusiyası dövründə, istər SSR Rusiyası dövründə burada Rusiyanın total nəzarəti mövcud olmuşdu. Amma bu dövrlərdə də Cənubi Qafqazda hər şey Rusiyanın ürəyi istədiyi kimi, arzuladığı kimi davam etməmişdi. Yəni burada 216 il ərzində direniş göstərən bir xalq, bir dövlət və burada öz dövlətçiliyi naminə, öz dövlətinin var olması naminə direniş göstərən bir xalq həmişə olmuşdu. Pribaltika ölkələrindən kənarda ikinci ancaq Azərbaycanda milli bütün SSR dövründə 70 il ərzində məhz mərkəzi Moskvanı narahat edən milli hərəkatlar sırf Azərbaycanda olmuşdu. Bu Gürcistanda olmamışdı, bu Ermənistanda olmamışdı, bu Azərbaycanda olmuşdu və SSR-nin dağılmasından sonraki dəyişən reallıqdakı Cənubi Qafqazda möhkəmlənməsi Rusiya üçün həm də öz Cənub sərhədlərini qorumaq ehtimalı üzərindən daha vacib oldu. Əlbəttə, bu illər ərzində Rusiyanın Cənubi Qafqazla bağlı yanlış siyasətləri çox oldu. Bir mənalı Azərbaycana münasibətdə yanlış siyasətləri çox oldu ki, Rusiyanın daxilində bu siyasəti bugün də davam etdirmək istəyən dairələr var. Maalesef, Rusiyada SSR dövrünün səhvlərindən nəticə çıxarmayan bir dairələr var və o proseslər günü bugün də davam edir və onlar SSR-nin sonlarında baş verən səhvləri bugün də buraxmaqdadılar. Amma bu bir haşiyə idi ki, Cənubi Qafqazda nə baş verir və Rusiyanın burada nə edir yanaşması. Amma sırf bugün üçün və bu görüş kontekstində Bakıda görüşün təşkil olunması və Rusiyanın iki əli buna razı olması həm də Cənubi Qafqazda ev sahibi kindi görüntüsünü vermək istəyən bir Rusiya var. O yüzden mən baxmara ki, sadaladığımız məqamlar üzərindən öncə qeyd etdim ki, əlinin əlinə Lübyanaya bizik, amma böyük ehtimal ki, bura Bakıdır. Bu nəyi dəyişəcək? Artıq nə baş verdi, necə idi, indi nəyi dəyişəcək? Bu, bəzi məsələləri təsdiqləyəcək. Bu, onu təsdiqləyəcək ki, Cənubi Qafqazda İqtisadi və siyasi mərkəzdən kənarda, iqtisadi və təhlükəsizlik mərkəzindən kənarda həm də Cənubi Qafqazda siyasi mərkəz Bakıdır. Biz bunu uzun illərdir sübut edirik. Danışırıq uzun illərdir bu haqda. Amma bu görüş, bunu həm də ki, bu ilk görüş deyil, daha öncə qeyd etdiyimiz kimi olmuşdu. Bu onu sübut edəcək. Və Cənubi Qafqazda gedən proseslərin mərkəzində və bundan sonraki bu regionla bağlı bütün iqtisadi maraqlar ki, bugün də Bakıdan nəzərdə alınır, soruşulur, amma bu Azərbaycanı Cənubi Qafqazın mərkəzi kimi növbəti dəfə təsdiqləyəcək. Yəni, xüsusi bir şey dəyişməyəcək, amma təsdiqləyəcək. Mən minnətdaram sizə, Yaran Hanım. Çox sağ olun. Hər bir halda mən belə başa düşürəm ki, həqiqətən də bu iki dövlət başçısının regionda görüşü konkret olaraq, həm də onların bu regionda maraqlarının Azərbaycanın xeyrinə idarə etməsindən də gəlib keçir. Bəli, biz maraqlarımızı o formada qurduq ki, dövlət maraqlarımızı qarşılıqlı faydalılıq əsasında olsun. Biz forpost olmaq istəmədik, bu yolu seçmədik. Biz qarşılıqlı faydalılıq əsasında qlobal səviyyədə sülhə və stabiliyyət töhfə verən bir dövlət kimi növbəti dəfə özümüzü təsdiqləyirik. Minnətdaram. Çox sağ olun, Yana xanım. Uğurlar. Politoloq Yana xanım Hacıyeva Real İntervyuda qonağımız idi və İki super dövlətin prezidentlərinin Bakıda görüşünün mümkünlüyü barəsində danışırdıq. Bəli, bir neçə gün deməzdim, amma hər halda yay üçün planlaşdırılan bu görüşlə bağlı məqamlar tədricən öz həllini tapmalıdır və günlərin bir günü əgər konkret olaraq Bakının Biden-Putin görüşü üçün yer, məkan olduğu müəyyənləşsə, təəccüblənməyin. Bu, sadəcə olaraq Azərbaycanın, ölkə prezidentinin, Bakının nə dərəcədə böyük əhəmiyyətə dünyada, dünya çapında bir böyük gücə əhəmiyyətə malik olduğunu göstərən bir nəticə olacaq. Salamat qalın, əsas olun.